Hər kəsə salam, Gün TV kanalıma xoş gəldiniz. Müğənni Rəqsanə İsmailovanın qızı Yağmur İsmailova klip çəkiminin kamera arxasından videolar paylaşıb. Sözü gedən video görüntüləri təqdim edirəm, buyurub izləyə bilərsiniz. Kanalıma abunə olmağı, videolarınızı like etməyi, kanalıma dəstək olmağı unutmayın. Hər kəsə salam, başımın vidinə biraz fikir verməyək. Başıma təzə yumuşam, biz tezdəndən oyanmışıq, yenə bizim çəkilişlərimiz baş verir. Yenə Leyla xanım, yenə mən, yenə biz studiyadayıq. Bu dəfə dağın başında deyilik, bu yaxşıdır. Birinci dəfədir ki, Leyla qayıdıb belə eləyirik. Ay Allah, biz stolda makyaj eləyəcəyik. Hələ tezdən gəlib mamamı da makyaj elədi. Yəni, görürsən, universal xanım da hər şeyi bacarır da. İndi biz hazırlaşırıq, çəkilişdən sizə kadrlar paylaşacağım. Sağ olun.